Dostu xanım həyatını tərbiyələb getdi. Nökəri hər soğul dedi, Artıq deyərlər, dostu xanım ömrünü Yahyə bəyə bağışlayıb, dünyasını dəyişmişdi. Şehir onun məzarı üstündə. Bir namə yazaram var səbaya, naməm Nazlı yana yetişər. Fərəh məni tərcümə təan eylədi, Nazlı yana həhvalımın. Tutu dillərə, müsəlsəl saçlar asya tellərə. Ah, deyilib yaşıdın sellərə, yarəb, yar sən sulara. Görməyəndir, gəmiyarə, o dünyada görsəm.